Bugün seher saat 6 radelerinde Hacı Qabıl rayonu Stansiya Nəvai yaşayış məntəqəsi yaxınlığında yerleşen fermer təsərrüfatında güclü yangın baş verir. Dərhal əraziyə Fövqəladə Hallar Nazirliyinin əməkdaşları cəlb olunub. Ərazinin quraq olmasından dolayı alov qısa müddətdə geniş əraziyə yayılmışdır. Yangının təsirindən Bakı-Qazax-Gürcüstan yolunda avtomobillərin hərəkəti çətinləşmiş, görüntü məhdudiyyəti yaranmışdır. Kanal 13-ün hadisə yerindən əldə etdiyi görüntüləri sizlərə təqdim edirik. Thank you.